Salam dəyərli izləyicilər. Hər birinizi xoş gördük. Hər birinizə sağlamlıqlı, xeyirli bir gün arzulayıram. Əzizlərim, bu gün mən badam bura hazırlayacam. İlk əvvəl badam buranı hazırlamaq üçün qaba 1 stəkan dolu ilıq süd əlavə edirəm. 1 çay qaşığı dolu maya əlavə edirəm. Qarışdırırıq. yemek qaşığı dolu şəkər tozu əlavə edirəm. Qarışdırıram. 10 dəqiqə bu qarışımı gözlədirik, maya biraz aktivləşsin. Sonra xəmirimizi yoğurarıq. Maya artıq aktivləşdi. Badamların qabığını təmizləmək üçün üzərinə qaynar su əlavə edirəm. dəqiqə saxlayacam, ondan sonra qabaqlarını təmizləyərik. On dəqiqə kəçdi. Baxın. Birini götürürük. Qabığı çox asanlıqla çıxır. Badamları təmizlədim. Suyu süzüldü. İndi e, sobaya qoyacam, vam odun üzərində biraz qurusun, amma qızarmamaq şərti ilə. Badamları biraz qovurduqdan sonra maşına keçirdim. Yarım stəkandan bir qədər çox şəkər tozu əlavə edirəm. 200 qram badam götürmüşdüm. Həşyə-yə qarışdırırıq bir-birilə bir çay qaşığı da hilənə vədirik. İşliyimiz artıq hazırdır. 750 qram un götürmüşəm. Vızkim aşçı tumarçasını. Bura bir dənə yumurta əlavə edirəm. 100 qram kərə yağını əritmişdim. Yağı əlavə edirəm. Bir yemək qaşığı dolu qatıq əlavə edirəm. Bir qədər qarışdırırıq. Bir yemək qaşığı sirke əlavə edirəm. Mən üzüm sirkəsi götürdüm. Fərqi yoxdur. İstəsəniz alma və ya xuld üzüm sirkəsi işlədə bilərsiniz. Çay qaşığının ucunda bismillahir-rəhmanir-rəhim. Duz əlavə edirəm. Hazırladığımız mayamız, süd qarışıq mayanı əlavə edib yumşaq xəmir yoğuracağam. Xəmirim artıq hazırdır, yoğurdum məslərim. Saat yarım qoyacağam, dincəlsin. Saat yarım keçdi, görürsüz xəmirimiz necə gözəl qabarıq, çox gözəl, yumşaq bir xəmir alıb. İndi dəstəxanın üzərinə alım. 7 bərabər kündə tutacam bu xəmirdən. 7 gündə tuturuq əzizlərim. Tuttuğumuz kündələri indi 10 dəqiqə yenə gözlədəcəm ki, yayarkən bizə rahat olsun. Kündələrin üzərini stretch-lə bağladım. 10 dəqiqə saxlayırıq. Kündələrimiz artıq yaxşı şişdi, çətinçədir. İndi yuxalarımızı yaya bilərik. Birinci kündəmizi götürdük. Üzərinə bir qədər un səpib açmağa başlayırıq. qabımızı açdıq. Baxın, nazik açmaq lazımdır ki, qatları yaxşı alınsın. Yuxarının üzərini əridilmiş kərə yağı ilə yaxşıca yağlayırıq. İkinci yuxamızı da açdıq. Üzərinə səririk. İkinci yox hamzıda açdıq. Üzərini yenə kərə yağı ilə yağlayırıq. Bu qayda ilə bütün tindələrimizi açırıq, arasını yağlayırıq. Yoxlarımızın hamısını yaydıq. 7-ci yoxanı yağlamadım ki, bütkəndə bizə narahatçılıq törətməsin. İndi rulet şəklində yoxlarımızı bükürük. rulit kimi büktük. İndi təxminən 2 barmaq enliyində bu qayda ilə kəsirik. Bu qayda ilə kənarlarını açırıq, böyüdürük. Hazırladığımız içlikdən 2 çay qaşığı bura əlavə edirik. İndi uçlarımı yaxşı-yaxşı birləşdirərək birləşdirdik. İndi çeviririk. Bir az da forma verək. Hazırdır. Kənarlarını bəyiklədik, içlik qoyduq. Yenə eyni qayda ilə birləşdiririk. Büktük. Çeviririk. Hazırdır. 250 dərəcədə qızdırılmış sobada 6 qızaranacaq bişiririk. Badam buralar artıq soyudu. Üzərinə bir qədər şəkər pudrası səpirik. İndi isə badamブランın içini sizə göstərmək istəyə bilməzdirin baxın görün necə qatlar almış, yup yumaşaq. Gözəl badam buralar alındı, qatları yəqin ki görürsüz. Bu gün mən badam buraxırdım. Əgər videonu bəyəndinizsə, kanalıma abunə olmağı, bildirimləri aktiv etməyi, rəy yazmağı və videonu bəyənməyi unutmayın. Gələn videolarda inşallah görüşərik.